Bu qədər borc niyə sənin adıma yığılıb? Bütün işi Cavid il görürdü. Götür arvadı da evimlə rədd ol. Ata nə olar qurban olun, mən də apar özünlə. Nə olar ata? Sənin qeyrətin yoxdur, sən necə kişisən? Mən səni özüm kimi bilirdim. Sən demə 30 ildir mən tanımadığım adamla yaşayırammış. Ata Ocağı 13 noyabr saat 21:55-də Xəzərdə.